Qənimət bəy, dərhal vurğulayım ki, Brüssel prosesini Azərbaycan hakimiyyətinin de facto pozması, çünki de jure hələ rəsmən imtina olunmayıb. Amma sonuncu görüşə də getməyib İlham Əliyev. Ondan əvvəl yenə bir müəyyən bir bəhanələr var idi. Macronun iştirakı ilə bağlı, nə bilim, hətta sonra Almaniyanın iştirakı ilə bağlı. Amma son görüşdə yalnız Avropa Birliyi Şurasının sədri Charles Michel olacaqdı. Orada getmədi İlham Əliyev. Bu şəxsən məni narahat edir və sülh prosesinin pozulması istiqamətində addım kimi mən buna baxıram. Çünki biz lap əvvəldən görürdük ki, Brüssel prosesi Azərbaycanın maraqlarına uyğundur. Gəlin xatırlayaq. 2021-ci ilin dekabrında başlayıb bu proses və Vaşinqtonun da köməkliyi ilə bu prosesdə əsas hədəf bu olub ki, Azərbaycanın ərazi bütövlüyü tanınmaq şərti ilə və Azərbaycanla Ermənistan arasında imzalanacaq sülh sazişində Qarabağ ümumiyyətlə xatırladılmamaq şərti ilə, yəni onun hər hansı bir statusunun olmaması bizim bu sonuncu keçirdiyimiz antiterror əməliyyatından çox-çox qabaq Brüssel prosesində müəyyənləşmişdi. Gəlin bunu biz xatırlayaq. Və onu xatırlayaq ki, elə bu günlərdə demək Putinin, Lavrovun ardıca Rusiya Təhlükəsizlik Şurasının katibi Patrushev də elan elədi ki, Qərb Paşinyana məcbur eləyib ki, Brüssel prosesi üzrə Azərbaycanın ərazi bütövlüyünü tanısın, Qarabağı Azərbaycan ərazisi kimi tanısın. Yəni, biz bunu unutmamalıyıq ki, hələ bizim əskər və zabitlərimizin canı, qanı bahasına bu Qarabağdakı separatçı rejim hərbi cəhətdən məğlub edilməmişdən çox öncə artıq həmin o Brüssel prosesi, Azərbaycan hökumətinin mənim şəxsən başa düşməyə çətinlik çəkdiyim, bir nifrətlə xatırladığı həmin o Avropa Birliyi Paşinyanı dilə tutub, bilmirəm, razılaşdırıb, ona razı salmışdı ki, Paşinyan özü dili ilə desin ki, Qarabağ Azərbaycan ərazisidir və biz Azərbaycanın 86,6 min kvadrat kilometrlik ərazisinin bütövlüyünü rəsmən tanıyırıq. Və bunu həmin Paşinyana dedizdirmiş Avropa Birliyinin sülh təşəbbüsünü bizim tərəfimizdən baltalanmağının heç bir məntiqi yoxdur. Bax, bunu bir xüsusi olaraq vurğulamaq istəyirəm. Azərbaycan hakimiyyəti ya hansısa ciddi bir dəlil ortaya qoymalıdır ki, məsələn, Brüssel prosesində Azərbaycanın dövlət maraqlarına zidd olan filan məqam var. Biz də bilək və biz də öz mövqeyimizi bildirək ki, həmin o Azərbaycan dövlətinin marağına zidd olan məqam varsa. Mən bilirəm ki, yoxdur, amma nəzəri cəhətdən deyirəm. Yox, əgər bu yoxdursa, o zaman bu sülh prosesini uzatmaq ilk növbədə bizim işimizə yaramır. Nəyə görə bizim işimizə yaramır? Çünki bu Azərbaycanla Ermənistan arasında sülh olmadıqca, Azərbaycanı istəməyən bütün dövlətlərə, lap belə deyək də, Ermənistanın dostu hesab olunan dövlətlərə şans yaranır ki, onlar öz anti-Azərbaycan təbliğatlarını aparsınlar. Xüsusilə də biz tez-tez görürük ki, Azərbaycanın dövlət rəhbərliyinin o düşünülməmiş bəyanatları imkan verir ki, həmin dairələr Azərbaycanı aqressiv tərəf kimi təqdim eləsinlər dünya ictimai rəyinə və biz dönə-dönə danışmışıq bunu. Biz də nəticədə necə olaq? Haqlı ikən haqsız duruma düşək. Yəni 20% torpaqları 30 il işğal altında olmuş, mindən artıq yaşayış məntəqəsi yerlə yeksən edilmiş bir ölkə təcavüzkar kimi dünyaya təqdim olunsun. Biz bunda qətiyyə maraqlı olmalı deyirik. Amma Azərbaycan hakimiyyəti elə dil seçməlidir, elə ritorika seçməlidir ki, Azərbaycanı rüsva etməkdən maraqlı olan qüvvələr bəhanə tapmasınlar bu təbliğatlarını aparmaqdan ötürü. Ona görə də mən bir daha vurğulamaq istəyirəm ki, Brüssel prosesinin davamı ilk növbədə Azərbaycan üçün vacibdir və Azərbaycan bunda maraqlı olmalıdır. Çünki Azərbaycan hərbi cəhətdən bu müharibədə qalib tərəfdir. Və indi masada olan sülh Azərbaycanın maraqlarını təmin edir. Orada Azərbaycanın maraqlarını təmin etməyən nə ola bilər? Heç bir belə bir məsələ yoxdur ki, Azərbaycanın maraqlarına qarşı olsun. Zaten Ermənistanın hökumət başçısı açıq şəkildə onu da bəyan edir ki, sərhədlərin demək, demarkasiyasına, delimitasiya prosesinə də razıyıq və eyni zamanda yəni orada bizim kəndlərlə bağlı məsələlər var. O kəndlərlə bağlı məsələlər də həmin o demarkasiya prosesində öz həllini tapmalıdır. O cümlədən Ermənistanın işğalında olan bizim Qazax rayonunun 7 Naxçıvanın bir kəndindən, taleyindən söhbət gedir. Onların da bizə müəyyən iradları var, onun xəritə ilə baxılmalıdır. Beynəlxalq ekspertlərin iştirakı ilə xəritələrlə o məsələ öz həllini tapmalıdır. Ondan ötürü müharibəyə dəyməz. Bir halda ki, hər iki tərəfin
razılığı var ki, xəritə üzərində baxacağıq, kimin, hansı kənd, kimin sonra da məxsus olacaq, xəritəyə uyğun olaraq. Deməli, burada da bir obyektiv səbəb yoxdur və bu sülhün olmağı bizim maraqlarımıza uyğundur. O cümlədən yolların açılması ilə bağlı da artıq Ermənistan hakimiyyəti deyir ki, onun problemi xüsusilə Azərbaycan üzərindən Naxçıvana yol açılmasına mani olmaq deyil. Onların davası Rusiya ilədir ki, həmin o kommunikasiyanın üzərində Rusiyanın xüsusi xidmət orqanının nəzarəti olsun, yoxsa Ermənistan nəzarət eləsin həmin yollara. Bizim üçün bu, belə deyək, taliyyə yüklü bir məsələ deyil ki, əksinə, Avropa Birliyinin nəzarətində olan Ermənistanın özünün o yollara nəzarət eləməsi yaxşıdır, nəinki Rusiyanın əlində həmin o nəzarətin keçməsidir. Ona görə də obyektiv heç bir səbəb yoxdur bu müharibənin uzanması üçün və Azərbaycanın haqlıykən haqsız duruma düşməsi üçün heç bir əsas yoxdur. Amma əlbəttə ki, mən də rast gəlirəm ki, həm beynəlxalq mediada deməli belə söhbətlər var, həm Ermənistanın daxilində ciddi şəkildə onlar gözləyirlər ki, yeni bir müharibə ola bilər, baxmayaraq ki, hökumət başçısı buna qarşıdır, amma cəmiyyətin müxtəlif təbəqələrində o yeni müharibəyə hazırlıqdan söhbət edir. Azərbaycanda başqa əlamətlər də var bunu göstərən, onların üzərində detallı şəkildə dayanmaq istəmirəm mən. Yəni, bu ehtimal da qalır ki, Azərbaycanla Ermənistan arasında yeni bir müharibə də ola bilər və həmin o beynəlxalq müzakirələrdə iddia olunur ki, Azərbaycan demək, həmin o Zəngəzurla bağlı, bizim Zəngəzur dediyimiz, bizim tarixi Zəngəzur adlandırdığımız o torpaqlar, hansının ki, Ermənistan bir özününki sayır və onun ərazisidir, dünya tərəfindən belə tanınır, Meğridən gedir onların təbirincə, həmin ərazinin Azərbaycan tərəfindən tutulmağından söhbət gedir və bu, inanıram ki, mən açığı bu hardasa ötülmüş bir səhifədir, artıq qapanmış bir səhifədir, çünki biz bu barədə çox danışdıq və mən hesab edirəm ki, artıq İlham Əliyev də başa düşüb ki, bu səhv bir ritorik olub, səhv bir yanaşma olub, sonuncu dəfə hətta dedi ki, məni boşuna ittiham eləyirlərmiş, mən maşınla Zəngəzura getməkdən danışırdım. Yəni, mən hesab edirəm ki, artıq bu səhifə qapanıb. Amma görünür ki, qapanmasını istəməyən hansısa bir əlamətlər də var, hansısa bir qüvvələr də var. Bununla əlaqədar mən nələrin altını cızmaq istəyirəm. Əgər Azərbaycan hakimiyyətində hələ də Rusiyanın təhriki ilə belə bir addımı atmağa meyilli qüvvələr varsa, onlar dəqiq əmin olmalılar ki, bu, Azərbaycanın milli maraqlarına vurula bilən ən böyük zərbə ola bilər. Bilirsiniz, biz dünya tərəfindən tanınmış sərhədlərinə Ermənistanın müdaxilə etsək, adını nə qoyuruq qoyaq? Məsələn, indi mən görürəm orada deyilir ki, bəs bizim Xarici İşlər Naziri ultimatum verib ki, bizim 8 kəndimiz qalıb onu azad eləməsək, bu son xəbərdarlıq. Nə deməkdir bu son xəbərdarlıqdır? Bax, belə ritorikanı seçirlər. Dünya da bizi işğala meyildə qiymətləndirir. Axı, sülh prosesi var və o sülh prosesinin nəticəsində səhərlərin demarkasiyası olacaq da onsuzsa. Heç kim bu demarkasiyadan qaçmır ki. İstənilən ritorika ilə əgər Azərbaycan Rusiyanın istədiyi bu avanturaya girərsə, bu ölkəmizə qarşı çox böyük beynəlxalq sanksiyalara səbəb ola bilər. Ölkəmizə qarşı böyük bir koalisiyanın yaranmağına səbəb ola bilər. Ermənistanın ən müxtəlif dövlətlər tərəfindən silahlandırılmasına gətirib çıxarda bilər. Və Azərbaycan ciddi itkilərə də məruz qala bilər bu avantürist savaşda. Ona görə də mənim bir müxalifət liderlərindən biri kimi borcumdur, mənəvi borcumdur. Hakimiyyəti xəbərdar etmək, bu avantüradan çəkinmək lazımdır. Yenə də deyirəm, mən çox ümidliyəm ki, artıq Azərbaycan hakimiyyəti başa düşüb və çəkilib bu avantüradan. Amma əgər dünya sakitləşməyibsə, deməli dünyanı sakitləşdirəcək dillə danışmaq lazımdır ki, dünya da sakitləşsin, hamı başa düşsün ki, artıq bu müharibə bitdi. Həm də bir məsələni vurulayım. Açıqı bizim dövlət maraqlarımız tələb edir ki, bu 30 illik müharibə Azərbaycanın qələbəsi ilə de facto bitibsə, de jure də bu bitsin, bitsin ki, təzədən o nəticələri kimsə dartışa bilməsin. Baxın, nə vaxta qədər ki, bu əldə olunmuş de facto hərbi uğur sənədləşməyib, nə vaxta qədər ki, Ermənistan indiki status quo-nun hüquqi cəhətdən rəsmiləşməsinə öz rəsmi imzasını qoymuyub, o vaxta qədər nəzəri cəhətdən situasiyanın dəyişmə şansı var. Dünyadır, nə bilmək olur ki, kim gözləyirdi ki, demək indiki bir məqamda bütün dünyanın diqqətinin Rusiya-Ukrayna savaşında olduğu bir məqamda uzun illərdən bəri atəşkəsin davam elədiyi, hər kəsin öz həyatını yaşadığı, yaxın şərqdə, demək, Həmasla İsrailin arasında belə bir savaş başlayacaq. Kim bunu gözləyirdi? Gözlənilmirdi.
Amma görürsüz, sülh yox idi, başlandı. İndi necə bilmək olar ki, Ermənistanda hakimiyyət dəyişikliyi olmayacaq? Kim o garantiyanı verir bizə? Elə bu yaxınlarda Ermənistan xüsusi xidmət orqanları açıqladılar ki, növbəti bir, demək orada dövlət hakimiyyətinə sui-qəsdin üstünü açıblar. Yəqin ki, indi inanmıram heç özlərinin təkcə bacarıqları olsun. Yəqin ki, ABŞ-ın, başqa qərb ölkələrinin xüsusi xidmət orqanları da kömək edir. Artıq bu neçənci cəhddir ki, Rusiyanın orada dolayı yollarla, əlbəttə Ermənistan da özünü ehtiyatlı aparır, birbaşa demir ki, bu Rusiya tərəfindən həyata keçirilir, amma işarələr verir. İşarələr verir ki, bu Rusiya tərəfindən həyata keçirilən çevriliş cəhdləridir. Birdən o çevriliş cəhdlərinin biri uğurla nəticələnsə, birdən müvəqqəti olaraq, mən buna inanmıram, ümid edirəm ki, Rusiyanın Ukraynada uğur qazanma imkanları olmayacaq. Mən buna belə deyək də, ciddi analizlərin nəticəsində inanıram ki, olmayacaq belə bir şey. Amma birdən həyatdır. Elə hadisələr oldu ki, dövlətin təhlükəsizliyi bilirsiniz, məntiqin yalnız öhdəsinə buraxıla bilməz. Yox, belə olmalıdır, belə olacağın öhdəsinə buraxıla bilməz. Dövlətin indiki və gələcək vəziyyəti hüquqla, qaranti altına alınmalıdır. Ermənistanı hərbi cəhətdən məğlub etmişik, Qarabağ problemini hərbi cəhətdən həll etmişik, separatçı qurumun özünü buraxmasına, oradakı həmin o separatçı ordunun tərksilah olmasına nail olmuşuq, bunu tez rəsmiləşdirmək, imzalatdırmaq lazımdır. Bu bizim marağımız uyğundur. Çünki biz nə vaxta qədər imzalatdırmamışıqsa həmin o sənədi, o sülh sazişini, hər zaman bu sülhün pozulma ehtimalı var. Biz görürük ki, Ermənistanda sülhü istəməyən demək qüvvələr var. Baxın, Eçmiədzin ermənilərin kilsəsi Qarabağdakı kilsəni qoruyub saxladı. Nə deməkdir bu? Bəlkə bir gün qayıtdıq ümidi deməkdir bu. Bu günlərdən də məlumat yayıldı ki, baxmayaraq ki, Paşinyan Şahramanyana, o qondarma qurumun rəhbərinə təzyiq elədi. Ona dedi ki, ged özünə iş tap. Heç bir əlavə bir qurum olmayacaq burada. Ona maaş da vermir. Amma o qondarma qurumun parlamenti bu günlərdə toplaşmaq istəyir. Kimlərsə onları rahat buraxmır. Yəni, Ermənistan demokratik ölkə olduğuna görə hər şey Paşinyanın əlində deyil. Orada Rusiyanın iş görmə imkanları çoxdur. Elə kilsənin əli ilə də iş görmə imkanı çoxdur. Ordunun əli ilə də iş görmə imkanı çoxdur. Yəni, istənilən zaman Ermənistanda situasiya Paşinyanın nəzarətindən çıxa bilər. Orada hökumət dəyişikliyi ola bilər. Üçüncü başqa bir aktyorlar girə bilər ortaya, siyasi proseslərə. Cəmi bir həftə bundan qabaq biz bilmirdik ki, həmin o yaxın şərqdə başlanmış savaşa, məsələn, bizim qonşumuz regionda çox həssas maraqları olan İran daxil olacaq, yoxsa olmayacaq. Tamamilə real idi bu. Gördünüzmü? Neçə dəfə ABŞ tərəfindən xəbərdarlıqlar edildi və s. İndi mən yeri gəlmişkən inanıram ki, o böyük müharibə təhlükəsi artıq ötüşdü. Amma ola bilərdimi? Cəmi iki həftə bundan qabaq tamamilə real idi ki, regionda böyük bir savaş çıxsın. Və regionda çıxan hər böyük savaş, hər bir nəzarətsiz vəziyyət Azərbaycan-Ermənistan arasında müəyyən yeni bir münaqişəni tətikləyə bilər. Ona görə də bizim dövlət marağımıza uyğundur ki, Azərbaycanla Ermənistan arasında sülh sazişi ləngidilməsin. Bəs nəyə görə Azərbaycan hakimiyyətinin marağı ola bilər ki, indiki vəziyyət davam eləsin? Burada bir neçə faktor var. Biri ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti Rusiyanı, İranı, bölgədəki bu avtoritar rejimləri qane edəcək altılıq formatına özünün sədaqətini göstərmək istəyir. Yəni, qonşu ölkələrlə əl-ələ verib, qərbi regiona buraxmamaq siyasətini lobbiçiliyini edir. Həmin siyasəti təbliğ edir. Bu altılıq formatı artıq alınmadı, çünki Gürcüstan prosesə qoşulmadı və yeri gəlmişkən təbrik edə bilərik qonşularımızı, Gürcüstan Avropa Birliyinə namizəd statusu alacaq. Artıq Avropa Komissiyası bu barədə öz rəyini bildirdi. Ermənistan da bu prosesdə uzun müddət qalmayacaq. Artıq Ermənistan bir mənalı seçimini eləyib, sonuncu demək MDB Təhlükəsizlik Şurası katiblərinin iclasına da Ermənistan getmədi. Ondan qabaq sammitə də getməmişdi. MDB sammitinə də getməmişdi Paşinyan. Yəni Ermənistan da Rusiyanın orbitindən uzaqlaşır. Yəni bu altılıq formatının bir perspektivi yoxdur. Biz əvvəldən də bunun səhv olduğunu deyirdik. Amma Azərbaycan hakimiyyəti sona qədər qonşu avtoritar rejimlərə mesaj verir ki, mən sizinlə birlikdəyəm ki, Avropa Birliyi, ABŞ kimi demokratik ölkələr regiona buraxmayaq. Öz problemlərimizi özümüz həll edəyərik. Baxmayaraq ki, ən böyük problem də öz aramızdadır. Cəmi 3-4 ay bundan qabaq az qalmışdı Azərbaycan və İran rəhbərləri artıq savaş dili ilə bir-biri ilə danışırdılar.
Görün ne kadar böyle ziddiyetler vardı aramızda. Ama bəs bu kadar arasında ziddiyet olan hakimiyetleri ne bir araya getirdi? Qərbe karşı ortak nifrət. Qərbi regiona bırakmamak. Demokratiyaya karşı ortak nifrət. Ne olur olsun təkcə demokratiya olmasın. Ne olur olsun təkcə azadlıq olmasın. Azadlıq, demokratiya Cənubi Qafqaza gəlməsin. Bak, bu məsələdə çox təəssüf ki, Azərbaycan hakimiyyəti və onun bizim Azərbaycanın regional qonşuları arasında bir həmrəylik var. Demək budur bir məqsədin biri. İkincisi isə Brüssel prosesi, məhz Brüsselin də vasitəçiliyi ilə hətta Azərbaycanın maraqlarına tam uyğun olsa da bir sülh sazişi ilə başa çatandan sonra regionda artıq demokratikləşmə olmazsa olmaza çevriləcək. İlham Əliyev də bunu bilir. Ona görə də prosesi maksimumu uzatmaqda maraqlıdır. Beləliklə, mən hesab eləmirəm ki, açığı Azərbaycan hakimiyyəti o qədər məsuliyyət hissini itirsin ki, Azərbaycanın da elə rejimin özünün də başını bəlaya salacaq. Azərbaycanın və rejimin bütövlükdə ağır beynəlxalq sanksiyalara məruz qoyacağı bir hansısa bir belə deyək də Ermənistanın sərhədlərini aşan bir hərəkətə, yeni bir savaşa start versin. Onu gözləmirəm mən. Amma sülh prosesinin uzadılmasında, ləngidilməsində Azərbaycan hakimiyyətinin marağı çox aydın şəkildə görünür və bu maraq onunla bağlıdır ki, o sülh Azərbaycanın hətta maraqlarına uyğun olsa da rejimin maraqlarına uyğun deyil. Çünki sülhün ardınca Avropa Birliyindən, Qərbdən demokratikləşmə tələbi gələcək. Həmin o demokratikləşmə tələbinin gəlməsinin ertələnməsindən ötürü Qərblə konfrontasiya siyasəti hal-hazırda aparılır və dəstəklənir. Ritorikaya fikir verin siz. Bir tərəfdən deməli, Rusiyanın liderləri özü şəxsən təsdiq edirlər ki, Qarabağın Azərbaycan torpaqları olmasını təsdiq elətdirən, erməni liderlərinə bunu dedizdirən Brüsseldir. Amma Azərbaycan hakimiyyətinin bütün yandaşları, hətta dövlət rəsmiləri, hakimiyyətə yaxın media Avropa Birliyini görün hansı dil ilə sərt şəkildə tənqid edir. Deməli, heç torpaqlarımızı 30 il işğalda saxlamağa kömək etmiş Rusiya, Azərbaycanlılara qarşı 20 yanvarı Xocalını törətmiş Rusiya bu dillə tənqid olunmur. Nəinki Qarabağ Azərbaycandır sözünü Paşinyana dedizdirmiş Avropa Birliyi. Nəyə görə? Çünki onlar Azərbaycan xalqı üçün də azadlıq istəyirlər. Onlar Azərbaycanda demokratikləşmək istəyirlər və bununla da avtomatik olaraq, a priori olaraq Azərbaycan hakimiyyətinin əleyhdarına çevrilmiş olurlar. Bax, məsələ budur.